Daha ətraflı Qazaxıstanda keçirilən Birləşdik 2024 Beynəlxalq Əməliyyat Taktiki Komanda qərargah təlimi başa çatıb. Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Özbəkistan və Tacikistanın hərbi rəhbərliyi Xəzər dənizinin akvatoriyasının toqmaq burnuna gələrək təlimin sonuncu taktiki epizodunu izləyib. Təlim iştirakçıları Xəzər dənizinin sahilyanı sahəsinin akvatoriyasında qanunsuz silahlı dəstələrin məhv edilməsi üzrə fəaliyyətləri yerinə yetiriblər. Birləşdik 2024 təlimində qarşıya qoyulan tapşırıqlar müasir döyüş üsulları nəzərə alınmaqla bütün qoşun növləri üzrə təlimə cəlb olunan şəxsiyyət tərəfindən yüksək peşəkarlıq və dəqiqliklə icra edilib. Ssenariyə uyğun olaraq Azərbaycan Hərbi Hava Qüvvələrinin paraşüt desant və axtarış xilas etmə qrupu qəzaya uğramış döyüş helikopterinin şəxsiyyətinin döyüş sahəsindən təxliyəsini həyata keçirib. Təlimə cəlb olunan döyüş texnikası və aviasiya vasitələrinin təntənəli keçidi olub. Daha sonra Birləşdik 2024 Beynəlxalq Əməliyyat Taktiki Komanda qərargah təliminin bağlanış mərasimi keçirib. Sonda Azərbaycan Müdafiə Nazirliyinin rəhbərliyi təlimdə ölkəmizi təmsil edən şəxsi heyətlə görüşüb. Beynəlxalq təlimdə yüksək peşəkarlıq nümayiş etdirdiklərinə görə onları təbrik edib və gələcək xidmətlərində uğurlar.